Bugün bir müştərimiz, daha doğrusu iki dənə ayrı-ayrı müştərilərimiz təndirdə çolpa, ləvəngi bişirmək üçün aksesuar axtarırdılar, aksesuar soruşurdular. Mağazamızda bu aksesuarlar satışdadır. Bu aksesuarların digər yerlərdə satılan aksesuarlardan fərqi ondadır ki, bunun bu tava hissəsi rahat formada çıxa bilir, yəni yuyulub təzədən taxıla bilir. Bunun metal hissəsi paslanmaz metaldır, nejaveykadır, yəni maqnit tümə nejaveykadır, yuyub təmizləmək asandır. Bir dəfə mən 8 dənə toyuğu, 8 dənə ləvəngini, çolpanımı rahat formada bişirə bilirsiniz. Bunun bu hissəsi burularaq belə bu formada açılır. Alt hissəsində belə çömçəsi də var ki, yəni yağ düşməməyin qarşısını alır. Bu 8 toyuq bişirmək üçündür. Bir də bunun daha böyük forması var, 12 dənə vilkalı. Yəni bir dəfə mən 12 dənə toyuğu hazırlaya bilərsiniz. Bunun qiyməti 110 manatdır, 8 vilkanın. 12 vilkanın isə qiyməti 130 manatdır. Bu aksesuarlar da yenə kargo vasitəsilə Bakı ərazisinə, Bakı ərazisi dedikdə də bir ünvan nəzərdə tutulmur. Hardasa 30-35-ə yaxın kargonun filialı nəzərdə tutulur. Həmçinin əksər rayonlara çatdırılma eləyə bilirik. Sifarişi olanlar aşağıda əlaqə nömrəmiz qeyd olunub. Kimlər də yenə gəlmək istəyirlərsə mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman Saray MTK bitdikdə yolun sağında taxta bazarı başlayır. Həmin o inşaat bazarı, taxta bazarının içərisində fəaliyyət göstərir. O davamlı materiallar mağazası. Mağazamıza yaxınlaşıb da bu məhsullardan əldə edə bilərsiniz. Mağazamıza təndirə aid belə qapaqlar olsun, çuğun qapaqlar var ki, şişlərlə olan aksesuarlar olsun, təndir şişləri olsun, həmçinin təndir səbəti olsun və digər təndir aksesuarları satışdadır.